Bugünə elan olunan aksiya artıq başlayıb. Bizə düzünü desinlər, ekspert ver. 24 Nisan olaraq ölkə parlamentindəyik. Bu yalnız etirazçıların bir hissəsidir. News TV'de haber vaxtıdır. Studiyada telejurnalist Azər Məmmədovdur. Vaxtınız xeyir əziz tamaşaçılarımız. Ölkə gündəmində baş verən ən mühüm xəbərləri sizlərə çatdırmağa çalışacağıq. Baş bəlasına çevrilən koronavirus bizi narahat etməkdə davam edir. Bugün ölkəmizdə daha 3 nəfər sözü gedən virustan dünyasını dəyişib. Rəsmi açıqlamalara görə dünyasını dəyişən şəxslərdən biri 72 yaşlı, digər isə 60 yaşlı kişidir. Və digər bir nəfər isə 67 yaşlı qadındır. Onların hər üçünün digər müxtəlif xəstəliklərdən də əziyyət çəkdikləri bildirilir. Qeyd edək ki, bununla da Gürcüstanda bugünə dək virustan dünyasını dəyişənlərin ümumi sayı 23 nəfərə çatırıb. Virusa yoluxma sayı da bugün ölkədə 218 nəfərə çatmaqla kəskin artıb. Yoluxma sayının artması fonunda bəs ölkədə yenidən karantin elan oluna bilərmi sualına hökumət administrasiyasının rəhbəri Natiya Mezrişvili aydınlıq gətirib. O qeyd edib ki, ölkədə koronavirusa yoluxma hallarının artmasına baxmayaraq fövqəladə vəziyyətin elan edilməsi və sərt məhdudiyyətlərin tətbiqi planlaşdırılmır. Administrasiya rəhbəri bildirib ki, Gürcüstanda hazır ki, epidemioloji vəziyyət tam nəzarət altındadır. Hazırda virusla bağlı ölkəmizdə təşvişə əsas yoxdur. Virus aşkar olunan bütün bölgələr nəzarət altındadır və tərəfimizdən idarə olunur. Ölkə üzrə hər hansı məhdudiyyətin tətbiq olunması hazırda müzakirə olunmur. Lakin hansı bölgədə mövcud epidemioloji vəziyyətdən asılı olaraq lokal məhdudiyyətlərin tətbiqi istisna edilmir, deyə o bildirir. Administrasiya rəhbəri həmçinin qeyd edib ki, indiki vəziyyətdə ölkə iqtisadiyyatı ümumiyyətlə bağlana bilməz. Ölkədə baş verən yoluxma sayının artması ilə bağlı məktəblərdə hər hansı bir dəyişiklik ola bilərmi? Sualına isə Səhiyyə Nazirinin birinci müavini Tamar Qabuni aydınlıq gətirib. O bildirib ki, hökumətin təhsilə başlama tarixi və tədris forması ilə bağlı qərarı hələ ki dəyişməyib. Lakin beynəlxalq tövsiyələr əsasında dəyişikliklərin ola biləcəyini deyib. Dərslərin başlama tarixi ilə bağlı bugün yeni bir qərar verilməyib. Təhlükəsizlik protokolları kifayət qədər təfərrüatlıdır. Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən yeni bir tövsiyə edilərsə, bəzi dəyişikliklərin edilə biləcəyini istisna etmirik. Təşkilat tərəfindən edilən tövsiyələr həyata keçirilməlidir, deyə Qabuniya bildirib. Bugün paytaxt Tbilisi'de parlament binası önünde gerginlik yaşanıb. Belə ki, artıq 2 həftədir ki, əf haqqında qanun layihəsinin sürətləndirilməsini tələb edən məhbus anaları parlament binası qarşısında yolu bağlamağa cəhd göstəriblər. Polis onların bu cəhdini həyata keçirilməsinə imkan verməyib. Qeyd edək ki, etiraz edənlər həbsdə olan şəxslərin analardır və onlar bir neçə gündür ki, aclıq aksiyası keçirirlər. Məhbus analardan 2 nəfərin halının isə bugün hadisə zamanı pisləşdiyi bildirilir. Hadisə yerinə təcili yardım həkimləri gələrək onlara yerindəcə ilkin tibbi yardım göstərib. Məhbus anaları tələbləri yerinə yetirilənə qədər aksiyanı davam etdirəcəklərini deyiblər. Məlum olduğu kimi, hazırda ölkəmizdə parlament seçkiləri ilə bağlı namizədlərin təbliğat, təşviqat kampaniyası davam etdirilir. Ötən il Marniolidə müstəqil namizəd olaraq mer seçkilərinə qatılan, bu il isə Leybaristlər Partiyası tərəfindən Marnioli və Qardaban üzrə majoritar namizədli irəli sürülən Əli Bədrov əhali ilə görüşlər zamanı vətəndaşların problemlərinin həddindən artıq çox olduğunu deyir. O yerlərdə əsas problemlərin meriyaların fəaliyyəti ilə bağlı olduğunu bildirir. Bir çox problemləri səsləndirirlər. Ən çox da meriyanın işinə aid olan bir problemləri səsləndirirlər. Yəni, merin və meriyanın fəaliyyətindən böyük narazılıq var. Bəzi kənddə su yoxdur, su varma sistemi problemi var. Bəzi yerdə stadion söz vermişlər, stadion bərpa eləmədilər. Bəzi yerdə
adliye zibil kutusu yoktu ve birçok yerde ekolojik problemler yaranır. Yani ben milletvekilliğe namzet kimi onu diyebilirim ki adaletsiz kanunlarımız çoktur ve öz səlahiyyətimiz çərçivəsində ancaq fəaliyyət göstərə bilərik. Yəni, yalan vəd verməyin də yeri yoxdur. İndi bilirəm ki, bir çox namizətdən mer seçkisi kimi namizətlər irəli, belə deyək, təkliflər irəli sürülür. Yəni, o cür vədlər mən irəli sürə bilmərəm. Çünki bu parlament seçkisidir və mən Marneoli Qardabani majoritarı olaraq sadəcə Marneoli və Qardabanilərin istədiyi qanun layihələri yox, ümumiyyətlə ədalətli qanun layihələri irəli sürməyi düşünürəm. Amma təbii ki, ən çox görüşlərimiz Marneoli Qardabani sakinləri ilə olacaq və ən çox onların təklifi nəzərə alınacaq, çünki görüşlərimiz onlarladır. Tbilisi'de yetkinlik yaşına çatmamış oğlan uşağını şantaj ve təcavüz eden 1952-ci il təvəllüdlü İqı saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Məlumata əsasən saxlanılan şəxs bir neçə il boyunca yetkinlik yaşına çatmamış qonşusuna qarşı dəfələrlə təcavüz əməli həyata keçirib. Sonra onun şəxsi görüntülərini ailəsinə göstərmək və sosial mediada yaymaqla uşağı şantaj edib. Yetkinlik yaşına çatmamış uşaq isə təqsirləndirilən şəxsin şantajından qorxaraq illər ərzində onun istəklərini məcburi şəkildə yerinə yetirdiyini bildirib. Faktla bağlı Cinayət Məcəlləsinin 137-ci maddəsinin müvafiq bəndləri əsasında istintaq başladılıb. Təqsirləndirilən şəxsi 15 ildən 20 ilədək və ya ömürlük həbs cəzası gözləyir. Azərbaycan Gürcüstana 20 mindən çox dərslik göndərib. Yeni tədris ilinin başlaması ilə əlaqədar Azərbaycan Təhsil Nazirliyi tərəfindən Gürcüstanın Azərbaycan dilli tədris aparılan məktəblərinə 23 adda 21613 ədəd dərslik və metodik vəsait göndərib. Bu barədə Azərbaycanın Təhsil Nazirliyindən məlumat verilib. Söz gedən dərs vəsaitləri bu gün Təhsil Nazirliyinin və Azərbaycanın Gürcüstandakı səfirliyinin əməkdaşlarının müşayiəti ilə ölkənin Təhsil, Elm, Mədəniyyət və İdman Nazirliyinə təhvil verilib. Qeyd edək ki, son 5 ildə Azərbaycan Təhsil Nazirliyi tərəfindən Gürcüstanın Azərbaycan dilli məktəblərinə 94762 ədəd dərslik və metodik vəsait göndərilib. Və salam əziz tamaşaçılarımız, bugün olan xəbərlərimizdə bu qədər. Sabah axşam yenidən görüşmək ümidi ilə Allah əmanət olun.